Salam, şagirdlər və müəllimlər. Bugün 9-cu sinifin buraxılış imtihanına düşən testlərin izahını verəcəyəm. 23 apreldə keçirilən imtihanda birinci sualda 3A plus 3B çox hədlisini vuruqlarına ayrın deyir. 3A plus 3B hər ikisindən ortaq vuruğu mötərizə xaricinə çıxardırıq. A plus B. Birinci sual. İkinci sualda deyir ki, ərintinin 75 qram qızıl və 300 qram gümüş var. Ərintinin neçə faizi qızıl təşkil edir? İlk öncə ümumi kütlənin çəkisinin nə qədər olduğunu tapırıq. 75 və 300 topluyuruq. 75 plus 300 və bizdən hansını soruşduğuna baxsaq, qızılı soruşduğuna görə qızılın qramına baxırıq. 75 vurulsun 100. Bir ədəd digərinin neçə faizdir deyir tapanda. Birincinin digərini bölüb 100-ə vururuq. Da bərabərdir. 375 də 70 vurulsun 100 və bu da bərabərdir. 75 75-ə 1, 375 75-ə bölsək 5, 20, demək ki 20 faizini qızıl təşkil edir. 3-cü sualda deyir ki, x-in hansı ən kiçik tam qiymətində 5x plus 5 bölünsün 24 kəsri düzgün olmayan kəsirdir? Düzgün olmayan kəsir olması üçün sürət məxrəcə bərabər yaxud məxrəcdən böyük olmalıdır. 5x plus 5 böyük bərabərdir. 24 şəklində bərabərsizlik qursaq. 5x böyük bərabərdir 21, x böyük bərabərdir 19, x böyük bərabərdir 5-də 19, yəni x böyük bərabərdir 3-5-də 4 şəklində olacaqdır ki, burada x-in tam qiymətindən söhbət getdiyinə görə 3-dən 5-də 4-dən böyük tam qiymət, x-in ilk tam qiyməti 4-dür. Cavabımız 4. 4-cü sualın həlli. Deməli, 4-cü sualda deyir ki, 2x böyük bərabərdir 4 bərabəsini ödəyən x-in ən kiçik qiymətini tapan, hər tərəfi 2-yə bölsək, x böyük bərabərdir 2-dən. Yəni, x-in qiyməti 2 və 2-dən böyük bütün ədədlər nəzərdə tutulur. Ən kiçik qiyməti x bərabərdir 2 doğrudur. 5-ci sualda bizə deyir ki, 207 və 702 ədədlərinin əbov və əkovun ifadənin 5-i bölməsinin alınan qalığı tapın. İlk öncə əkov vurulsun əbov, əkov 207, 702 və əbov 207, 702 yazsaq. Əkov vurulsun əbov. Həmişə A vurulsun B, yəni 207 vurulsun 702 bərabərliyi doğrudur. Çünki düsturumuzda belə verilir ki, əkovun əbova hasili həmin ədədlərin özlərinin bir-birinə hasilinə bərabərdir. 207 vurulsun 702 ədədinin 5-ə bölünməsindən alınan qalığı tapmaq üçün. Deməli, bunun heç bütün ədədləri vurmağa ehtiyacımız yoxdur. Son 2 ədədi bir-birinə vursaq 14. Biz bilirik ki, 5-ə bölmə əlaməti odur ki, sonu 5 və 0 ilə bitsin. Sonu 4 olduğuna görə demək ki, bu ədədin sonu 4-dür və 5-ə böldüyümüz zaman qalıq da 4 alınacaq. 6-cı misalda bizə deyir ki, 2x minus y bərabərdir 9, x plus y bərabərdir 12 ifadəsində x, y hasilini tapın. Tənliklər sistemidir. Tənliklər sistemini tərəf-tərəfə toplasaq, y-lər bir-birini aparacaq, yalacaq 2x plus x bərabərdir 12 plus 9, 3x bərabərdir 21, x bərabərdir 7. X-nin 7 qiymətində y-in hansı qiymətini aldığını tapmaq üçün 7 plus y bərabərdir 12, y bərabərdir 5 şəklində cavabımıza alırıq və bizdən də x, y-in hasilini soruşduğuna görə 5 vurulsun 7 bərabərdir 35, cavabımız 35 olacaqdır 6-cı sualda. 7-ci sualda bizə deyir ki, x kvadratı minus 12x plus k bərabərdir 0 kvadrat tənliyinin köklərindən biri digərindən 3 dəfə böyükdür. K-nın hansı qiymətində? Kvadrat tənliyi baxırıq ki, çevrilmiş kvadrat tənliyidir. V teriminə əsasən x1 vurulsun x2 bərabərdir k-ya, x1 plus x2 isə bərabərdir 12 olduğunu bildiyimizdən, bizə deyir ki, köklərindən biri x1 bərabərdir a-ya, digər kökü isə bundan 4 dəfə böyükdür. Yəni, x2 də bərabərdir, 3 dəfə, 3 a-ya bərabərdir. Gətirib yerinə qoysaq, a vurulsun 3a bərabər olacaq k-ya, a plus 3a bərabər olacaq 12-yə. Buradan biz a-nı tapsaq, 4a bərabərdir 12-yə, a bərabərdir 3-ə. A-nın 3 qiyməti olduğuna görə və k da bərabərdir
bu ifadəyə əsasən 3a kvadrat olduğundan 3 vurulsun 3-ün kvadratı, yəni bu gətirib yerinə qoyuruq. Eləyəcək 27, demək ki, k-nın qiyməti olacaq 27. 8-ci sualda bizə deyir ki, 3də 1 minus 4də 1-in bağlanmış kvadratı. Birinci ortaq məxrəcə gəlirik. 3-dən 4-ün hər ikisi ortaq məxrəc 12-dir. Bu olacaq 12-də. Hər tərəfi 4-də vursaq 12-də 4 və 1 məxrəcdə yazsaq. Minus 12-də 3. Bu da bağlanmış kvadratı bərabərdir. 12-də 1-in bağlanmış kvadratı. O da bizə verəcək 144-də 1. 9-cu sualda deyir ki, paralelepipedin tərəflərindən biri 5. Yəni A tərəfi 5, hündürlüyü isə 6-dır. C tərəfi də olsun 6. Həcmi isə 60 cm kubu olarsa, paralelepipedin 60 tam səthinin sahəsini tapın. İlk öncə paralelepipedin digər tərəfini tapmalıyıq. V bərabər də A vurulsun, B vurulsun, C olarsa, V-nin qiyməti 60, A-nın qiyməti 5, B-ni soruşur bizdən. C isə 6-dırsa, onda B-nin qiyməti olacaq 2. Tərəflərimizi tapdıqdan sonra paralelepipedin tam səthinin sahəsi S tam bərabərdir ki, vurulsun AB plus BC plus CA şəklində düsturda yerinə qoysaq. 2 vurulsun, 5 vurulsun 2, plus 6 vurulsun 5, plus 5-dir, 6-dır, bir də 6 vurulsun 2 şəklində olacaq. Burdansa alırıq ki, 2 vurulsun 10, plus 30, plus 12, yəni 2 vurulsun 52, o da bizə verəcək 104 cm kvadratı. Tam səthinin sahəsi 104 olacaq. 10-cu sualda bizə deyir ki, Y kiçikdir 0 şərti üçün kök altında 9, X üstü 4, Y üstü 6 ifadəsinin kökdən çıxarın. Bunun üçün biz ilk öncə kökdən nə çıxır? 9-dan 3 çıxır, x üstü 4-dən x üstü 2, y üstü 6-dan y üstü 3 çıxdığına görə modulda yazırıq 9, x üstü 2, y üstü 3. Və y tək dərəcədən olduğuna görə bilirik ki, mənfi ədədi moduldan çıxardıqda qarşıya mənfi işarəsi qoyuruq. Mənfi, bunu səhv çıxartdım, 3. 3, x kvadratı, y üstü 3 şəklində kökdən çıxacaqdır. 11-ci sualda. 5, 3x minus 4, plus 2 vurulsun, x minus 4, bərabərdə 6 tənliyini həll edin deyir. Əvvəlcə mötərizələri açırıq. 5 vurulsun, 3x minus 5 vurulsun, 4, plus 2 vurulsun, x minus 2 vurulsun, 4, bərabərdə 6. 15x minus 20, plus 2x minus 8, bərabərdə 0. 17x minus 28, bərabərdə 6. 17x bərabərdir 34 və x bərabərdir 2. X-in 2 qiymətində bu tənliyin həlli vardır. 12-ci sualda bizə alfa, beta bucaqlarının fərqini soruşur. Bu bucaqlar qarşılıqlı bucaqlar olduğuna görə bir-birinə bərabərdir. Əgər bu bucaqlar bir-birinə bərabərdirsə, digər bu iki bucağın cəmi də bir-birinə bərabər olmalıdır. Yəni alfa plus 50 bərabər olmalıdır 70 plus betaya. Betanı bu tərəfə keçirdi, bəllini bu tərəfə keçirsək, alfa minus beta bərabərdir 70 minus 50. Alfa minus betanın qiyməti bizə 20 dərəcəni verəcək, cavabımız olacaq 20. 13-cü sualda deyir ki, 8, 3, 4, 9, 2 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə yazıla bilən ən böyük və ən kiçik ədədlərin cəmini tapın. Ən böyük ədəd nəzərə tutsaq olacaq 9, 8, 4, 3, 2, 1. Ən kiçik ədəd desə 1, 2, 3, 4, 8, 9 şəklində yazılacaq. Yəni ən böyük ədədimiz 984.321, ən kiçik ədədimiz 123.489 olacaq və bu ədədlərin cəmini soruşduğuna görə 0, 1 yadda, 1, 1 yadda, 8, 7, 0, 1 yadda, 10, 1. Bu şəkildə cavabımız alınacaq. 14-cü sualda bizə deyir ki, AB minus BC 4-də 1 olarsa, A minus C vurulsun B plus C, plus A vurulsun C vurulsun B minus C ifadəsinin qiymətini tapın. Biz buradan ilk öncə B-ni mötərizə xaricinə çıxartsaq, 14-cü sualda AB minus BC bərabərdir 4-də 1-dirsə əgər, B-ni mötərizə xaricinə çıxartsaq, A minus C bərabərdir 4-də 1 və buradan da A minus C bərabər olacaq 1 bölünsün 4 B-yə. B-ni bu tərəfdən digər tərəfə keçirdik. İkincidə isə biz bu ifadədən AC-ni mötərizə xaricinə çıxartsaq,
Yəni A minus C vurulsun B plus C plus A minus C vurulsun B minus C şəklində verilibsə, hər ikisindən ortaq vurğu mötərizə xaricinə çıxatsaq, A minus C mötərizə xaricində olsa, mötərizənin içində olacaq B plus C plus B minus C bu şəkildə olacaq. Buradan da A minus C vurulsun, mötərizədə də C-lər bir-birini apardığına görə qalacaq 2B. Bərabərdir. AC-nin qiymətini biz burada tapmışdıq ki, AC 1 bölünsün 4B-yə bərabərdir. Gətirib yerinə qoyuram. 1 bölünsün 4B, vurulsun 2B. B-lər bir-biri ilə ixtisar gedir və 2-də 4-ün ixtisar getdiyinə görə cavabımız olur 2-də 1, 0 tam 10-da 5. 14-cü sualın cavabı 0. 25-ci sualda bu tərəf 8, bu tərəf 6, bu tərəf 4 və 5 verdiyi hal üçün bizə deyir ki, fiqurun perimetrini tapın. Perimetrini tapmaq üçün biz 40-40 xətt çəksək, buradan bura qədər 4 olduğuna, buradan bura qədər də 4 olacaq və bura 4 olduğuna görə, bura 5 olduğuna görə düz bucaqda, üç bucaqda fiqur teoremini əsasən buranı 3 tapacaq. 5-in kvadratını, 4-ün kvadratını çıxacaq 9 və o da 3-ü verəcək bizə. Fiqurun bütün tərəflərini tapdığımıza görə, bura 6 olduğuna görə burada 6 olacaq və perimetri bərabər olacaq 8 plus 6 plus 4 plus 5 plus 3 plus 6. Bu şəkildə olacaq 14, 18, 23, 26, 29. Deməli, bu fiqurun perimetri 29 cm olacaq. 16-cı sualda bizə deyir ki, 3, 5, 7, x, y, 17, 18, 20 sırasındakı meridian 13 olursa x, y asinin ən böyük qiymətini tapın. Meridian 13 isə biz meridian bilirik ki, ədədləri ilk öncə sırayla düzməliyik. Ondan sonra ortada qalan ədəd meridian olur. Və baxırıq ki, 1, 2, 1, 2 ədədi silsək, 3 ədədi silsək, ortada 2 ədəd qalır. Bu deməkdir ki, sıranın meridianı bu ədədlərin cəmin yarısıdır. X plus y. Deməli, burada x plus y ortada qalan ədədlərin cəminin yarısı bizə meridian verir. Bir ədəd qalarsa, həmin ədədi götürür. İki ədəd qalarsa, onların cəminin yarısı verir. Və bizə deyir ki, meridian 13-dür. 13. Onda belə çıxır ki, x plus y cəmi bizə verəcək 26-nı. İki ədədin cəmi 26 verir. Bizdən bu ədədlərin hasilinlə böyük qiymətini soruşursa, bu zaman bir-birinə ən yaxın iki ədədi seçirik ki, bunların hasili bizə ən böyük ədədi versin. X və Y ədədlərinin hər ikisini ən çoxu 13 götürə bilərik ki, hər biri 13-ə bərabər olsun. Və Y də bərabərdir 13. Və bu ədədlər bir-birinə bərabər olmadığı üçün, 2 dəyişən verildiyi üçün, bu zaman X, Y ədədlərini 12 və 14 götürürük. Bu 2 ədədin bir-birinə hasili isə 12-ni də 14-də vurduqda 168, cavabımız olacaq 168. 17-ci sualda deyir ki, tərəfi 13 tam 14 cm və 4 tam 19 cm olan 3 bucağın 3-cü tərəfinin ən kiçik tam qiymətini tapın. Biz ümumiyyətcə 3 bucaqlarda belə bir qayda var idi ki, verilən 3 bucağın bir tərəfdə digər 2 tərəfin cəmindən kiçik olmalıdır həmişə. Fərqindən isə böyük olmalıdır. Bu şərti ödəməsi üçün biz həmin üç bucaq üzərində bu qaydanı yoxlasaq, yəni bir tərəf 13.4, bir tərəf 4.19, digər tərəfini x götürsək, x bu iki ədədin cəmindən 13.4 plus 4.19 cəmindən kiçik, 13.4 minus 4.19 fərqindən isə böyük olmalıdır. Bu hal üçün 13.4-dən 4.19-u çıxırıq. 8.5 kiçikdir x. Kiçikdir 18.3. Bizə isə deyir ki, bucağın tərəfinin ən kiçik tam qiymətini tap. Ən kiçik tam qiyməti 8-dən böyük ilk rəqəm, yəni 9-dur. Burada x-in qiyməti bizə 9 verəcək. 18-ci sualda deyir ki, B nöqtəsindən çevrəyə BA toxunanı və BM kəsəni çəkilmişdir. AB-nin uzunluğu 6, BM-in uzunluğu isə 9-dur. BC-nin uzunluğunu tap, x. Düstura əsasən bilirik ki, toxunanın kvadratı bərabərdir. BC vurulsun BM, yəni çöldə qalan hissə və bütün hamısı. X vurulsun 9, onda 36 bərabərdir x vurulsun 9, x də bərabərdir 4. Demək ki, BC-nin uzunluğu bizə verəcək 4 cm.
19-cu sualda deyir ki, düz bucaqlının uzunluğu, düz bucaqlı çəkirik bir dənə, uzunluğu enindən 3 cm böyükdür. Eni x-dirsə, uzunluğu bundan 3 cm böyükdür. Perimetri isə 26-dır. Bilirik ki, düz bucaqlının perimetri bərabərdir 2 vurulsun a plus 5 şəklindədir. Bu hal üçün 2 vurulsun x plus x plus 3 bərabərdir 26. Buradan isə 2x plus 3 bərabər olacaq. Hər tərəfi 2-yə bölsək 13. 2x bərabərdir 10-a, x bərabərdir 5-ə, x-in 5 qiymətində. Bizə deyir ki, düz bucaqlının sahəsini tapın. Demək ki, bunun eni 5-dir, uzunluğu isə 8-dir. Onda deyəcək ki, sahəsi s bərabərdir a vur b, yəni 5 vurulsun 8, o da bizə verəcək 40 cm-in kvadratı. Düz bucaqlının sahəsi 40 cm-in kvadratı olacaqdır. 20-ci sualda bizə deyir ki, verilmiş nöqtələrdə təsadüfən seçilmiş hər hansı birinin çevrəyə qədər məsafəsinin radiusdan kiçik olması hadisəsinin ehtimalını tapın. Birinci baxırıq ki, burada bütün hallar neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7. 7 halımız var. Ehtimalda da bilirdik ki, əlverişli halların bütün hallara nisbətidir. Onda yazacağıq ki, bütün hallarımız 7-dir. Əlverişli hal isə deyir ki, çevriyə qədər olan məsafəni tapın. Bu birçilərdən hamısının çevriyə qədər hər hansı bir məsafəsi var. Amma F və B nöqtələrinin çevriyə qədər heç bir məsafəsi yox. Çünki çevrənin üzərindədirlər. Onda belə çıxır ki, yerdə qalan hallar 2, 3, 4, 5, yəni 7-də 5 götürəcək. 21-ci sualda. 3 binanın hündürlükləri nisbəti 11, 14, 17 və hündürlükləri cəmi 84 metrdir. Hər binanın ilk mərtəbəsi 4 metr və digər mərtəbələri isə 3 metr olarsa, ən kiçik binanın neçə mərtəbəsi var? İlk öncə bu binanın binaların hündürlüklərini tapırıq. 11x plus 14x plus 17x bərabərdir 84, 20-42 x bərabərdir 84, x bərabərdir 2. Tapdıq ki, mütənasibli əmsalımız 2-dir. Bu zaman ən kiçik binanı soruşduğuna görə 11-i vururuq 2-yə. 11-i vurduq 2-yə, elədi 22. Bizə deyir ki, hər binanın ilk mərtəbəsi 4 metrdir. Yəni, 22 metrlik birinci binanın ilk mərtəbəsi 4 metrdir. 22-dən çıxırıq 4-ü, yəni birinci mərtəbəni. Olacaq 18. Yerdə qalan mərtəbələrin hündürlükləri 18 metrdir. Onda deyir ki, digər mərtəbələr isə 3 metr 3 metrdir. 18-i isə bölürük. 3-ə 2 görək, neçə mərtəbə var burada? 6. Demək ki, 6 mərtəbə də buradadır. Deyək ki, ən kiçik binanın neçə mərtəbəsi var? Əvvəlcə biz nə etmişdik? 4-ü çıxmışdıq, yəni birinci mərtəbəni çıxmışdıq. Sonra isə tapdıq ki, əlavədə 6 mərtəbəsi var. Demək ki, 11 metrlik binanın 1 plus 6, yəni 7 mərtəbəsi vardı. 22-ci sualda bizə deyir ki, diametrin ucları. Əvvəlcə, diametrin uc nöqtələri, yəni A, B nöqtələri, biri 5 və mənfi 3-dür, digəri isə mənfi 3 və müsbət 3-dür. Bunun diametrin orta nöqtəsini tapmaq üçün bilirik ki, x-lərin cəminin yarısı və y-lərin cəminin yarısını tapmalıyıq, o nöqtəsi. O nöqtəsinin x-sini tapmaq üçün 5-in üstünə mənfi 3 gəlib 2-yə bölürük, bu eləyəcək 1 və y-ni tapmaq üçün mənfi 3-ün üstünə müsbət 3 gəlib 2-yə bölürük, bu da eləyəcək 0. Demək ki, mərkəzi o nöqtəsinin koordinatları 1 və 0-dır. İndi isə AB parçasını, yəni diametrin uzunluğunu tapaq ki, buradan radiusu, çevrənin tənliyini qurmaq üçün radiusu tapmalıyıq. Diametrin uzunluğunu əvvəlcə hesablayaq. AB parçasının uzunluğunu tapmaq üçün kökün altında x2 minus x1-in bağlanmış kvadratı plus y2 minus y1-in bağlanmış kvadratı düsturundan istifadə edəcək. Buradan da birinci bizə verəcəkdir x2 minus x1, yəni mənfi 3 minus 5 bağlanmış kvadratı plus y-də isə olacaq 3 minus mənfi 3-ün bağlanmış kvadratı. Bu da bizə verəcək kök altında 8-in kvadratı 64 plus 6-nın kvadratı 36. Buradan da bizə kök altında 100 verdiyinə görə tapacaq ki, diametrin uzunluğu 10 cm-dir. Əgər diametrimiz 10 cm-dirsə, demək ki, radiusumuz bizə verəcək 5 cm. Çevrənin də tənliyi bu cürdür ki,
X minus A bağlamış kvadrat plus Y minus B'nin bağlamış kvadratı bərabərdir R'in kvadratına. Buradan A'nın qiyməti bizim mərkəz tapdığımız çevrənin mərkəzindəki A X, B isə Y olduğundan onda yazacağıq ki X minus 1'in bağlanmış kvadratı plus Y'in B'nin qiyməti isə 0'dır. Y minus 0'ın bağlanmış kvadratı bərabərdir. Radiusun qiyməti isə 5'dir. 5'in kvadratına. Buradan çevrənin tənliyi olacaq X minus 1'in bağlanmış kvadratı plus Y'in kvadratı bərabərdir 25. Bu cür. 23-cü sualda olacaq. Deyir ki, Y bərabərdir X kvadratı plus 2B minus 4. B'nin hansı qiymətində bu funksiyanın grafiki A, 1, 5 nöqtəsindən keçir? A, 1, 5 nöqtəsindən keçməsi o demək ki, X'in qiyməti 1-dir, Y'in qiyməti 5-dir. Bəs B neçədir? Onu tapın. Onda X'in yerinə 1 qoyuruq. 1'in kvadratı plus 2 vurulsun B minus 4 bərabərdir. Y'in qiyməti 5 olduğuna görə 5. 1 plus 2B minus 4 bərabərdir 5. 2B minus 3 bərabərdir 5. 2B bərabərdir 8. B isə 4. Demək, B'nin 4 qiymətində bu funksiya 1, 5 nöqtəsindən keçir. 24-cü sualda bizə deyir ki, A çoxluğu 10'dan kiçik mürəkkəb ədədlər. A çoxluğu 10'dan kiçik mürəkkəb ədədlərdirsə, demək ki, bu 4, 6, 8 və 9'dur. Və B çoxluğu isə bizə verib ki, 1, 2, 4, 8'dir. Deyir ki, N, A, B çoxluğunu tapın. N, A, B çoxluğu o deməkdir ki, A birləşmə B çoxluğu. A və B çoxluqlarını birləşdirib onun gücünü tapacaq. Yəni, ədədlərinin sayını. İlk öncə A və B çoxluğunu birləşdirsək, bizə verəcək 1, 2, 4, 6, 8, 9. Birləşməsi bunu verdiyinə görə onda bunun gücü, yəni elementlərin sayı 1, 2, 3, 4, 5, 6. Yəni cavabımız olacaq 6. 25-ci sualda isə bizə deyir ki, D, A, M və M, C, B üç bucaqları kongruentdir. D, M-in uzunluğu 9'dur. Buradan bura qədər 9'dur. A, M-in uzunluğu 6'dır. S, M-in uzunluğu 10'dur. Və B, M-in uzunluğunu tapın. Biz bunu hesablamaq üçün kongruentlik əlamətini yadımıza salsaq, bu zaman A, M-in MB-yə nisbəti, A, M-in MB-yə nisbəti, D, M-in MC-yə nisbətinə bərabər olmalıdır. Yəni, 6-nın, yazıram, A, M-in MB-yə, D, M-in MC-yə nisbətinə bərabər olmalıdır. Yerinə qoysaq, 6-nın X-ə nisbəti, 9-un 10-a nisbətinə bərabərdir. Buradan tənasüb kimi yazsaq, kənar hədlərinin hasilə orta hədlərinin hasilinə bərabərdir. 9x bərabərdir 60-a, x bərabərdir 9-da 60, yəni 3-də 20, bizə verəcək 6 tam 3-də 2 cm. Suallarımız bitdi.